Odur ki, görsöz ki, qadınları hədəfə alıblar cəmiyyəti tənəzzül etdirmək üçün, bu sizə təəccüb yaratmasın. Bir cəmiyyətin qadınları xarab oldusa, cəmiyyətdən nə qədər mənim kimisi çıxsın, moizə eləsin, xeyri yoxdur. Qadın gizli qala-qala cəmiyyət formalaşdırır, adam istehsal edir, insan formalaşdırır. Cəmiyyətin bütün gedişatına dolayı təsir göstərir. Qadın bu qədər əzəmətli bir varlıqdır. Həzrət Zəhra da bu əzəmətin ən nurani təmsilçisidir. Ən nurani təmsilçisidir. Bu danışdığımda çox dərslər var. Həm qadınlar üçün, həm kişilər üçün, hamımız üçün. Qadın həkim olsun, bəli. Qadın müəllim olsun, bəli. İctimai fəaliyyətlə məşğul olsun, bəli, olsun. Din qadağan eləmir, amma qadın bunu bilsin ki, evdə ifa elədiyi rol onların hamısından üstündür. Qadın nazir də olsa, evdəki funksiyası, evdəki rolu insan tərbiyə eləmək, insan istehsal eləmək, insan formalaşdırmaq missiyası bütün onun ictimai məsuliyyətindən üstündür. Qadının evdarlığı onun bütün ictimai fəaliyyətindən üstündür. Hərçənd din bunu qadağan eləmir. Lazım olanda qadına da vacib olur meydana çıxsın, ictimai fəaliyyətindən məşğul olsun.